üçün sözü vermək istərdik dəyərli millətvəkilimiz, hörmətli Aqil Abbasa. Buyursun, o da İbad müəllimi öz gözəl təbrikləri ilə təbrik etsin. Hamınızı xoş gördük, mənim əzizlərim. Mən biraz başqa cür danışmam. İbad haqqında yazmışam, çox yazılar yazmışam və burada da İbad haqqında çox gözəl danışdılar. Və İbadın kim olmağından bu 5 qardaşın 5-i də elə İbaddır. Yəni heç onları fərqləndirmirəm. Allah İlyasa rəhmət eləsin. O da müharibədə aldığı yaralardan sonradan şəhid oldu. Mən İbad dedi, mən ad günü keçirtmirəm və bu gün də heç ad günü gün deyil. Günləri mən bunu başqa cür qiymətləndirirəm. Mən bir şeir də oxuyacağım. Bir ambahaşiyə çıxım ki, burada bizim qardaşlar, yəni bizim əzizlərimiz və sevdiyin insanlar oturub. Biz biləsiniz, Türkiyənin bütün millətvəkillərini və bakanlarını və siyasilərini Azərbaycanda daha çox tanıyırlar, nəinki Türkiyədə. Çünki ürəyimiz orayla dönür bu millətin, ona görə daha çox tanıyırlar. Hepinizi mən indi siyasətçiyəm, tanıyıram başqamı, burada oturanların hamısı tanıyır. Mənim sözüm nədir, İbad? Mən inanıram ki, o bayrağı həmişə deymişəm, bəy İlman müəllim də o sözü dedi, o bayrağı sancan oğlanlardan biri sən olasın, öndə gedən oğlanlardan biri sən olasın. İnşallah, mənim həmişə bir sözüm var ki, böyük bir toy olacaq. Bəy, mən deymişəm, bu sül, mül, ay barə, atət, matət, hansısa Amerika, kərtənkələlər, nə bilim, türkülər, heç vaxt türk xalqını, yəni biz belə də istəməyən bir şeylərdilər. Savaş olacaq gözəl, qəşəng bir savaş olacaq və o savaşda Azərbaycan xalqı Ali Baş Komandan Möhtərəm Prezidentimiz İlham Əliyev o bayrağı sancacaq ora, Şuşaya, orada Azərbaycanın bəyək kimi eyni zamanda Türkiyənin dövlət himnləri səslənəcək. Necə? Bildiniz mi yani? Savaş, yoxsa atət gələcək, atət gələcək, impotent atət gələcək, bizim əvvəlim neyini yəcək? Bunlar boş söhbətlərdir. Ona görə də biz həmiş hazır olmalıyıq və hazırıq da. Bir gün cəhbə bölgəsində erməniləri nə tər otuzdururuq, hətta ermənilər özləri yazır. Özləri şəkilləri qoyurlar ki, necə onların təlim mərkəzlərini dağıdır Azərbaycan. Və budur. Yəni bir balacı işarə lazımdır ki, hələ onu verən kimi getdi. Düz, harazan lazımdır ora qədər. Və bir də biz müharibə eləmirik. Necə Türkiyə terrorçulardan təmizləyir Türkiyəni, biz də Qarabağdakı terrorçuları təmizləyəcəyik. Bizim erməni xalqı ilə heç bir işimiz yoxdur. Kim, hansı bir erməni Azərbaycan vətəndaşlığını qəbul edirsə, bizim qanunları qəbul edirsə, bizlə yaşamaq istəyirsə, buyursun gəlsin, yerimi də verim, gəlsin Ağdamdan, Ağcabəddən deputat da seçilsin. Əgər o mənim qanunlarımı qəbul edirsə, biz xalq ilə düşmən deyilik. Necə ki, Türkiyədə Kürd ilə düşmən olan mı var, yaxsa Kürd Türkiyənin düşmənidir? Qətiyyən, terrorçu ola bilər. Bax, elə bizim düzəndə budur. Bir Ulu Nazim Hikmətin bir sözü var. Akın var, günəşi akın, günəşi zəbd edəcəyik. Günəşin zəbdi yakın. Biz onu zəbd edəcəyik. Bunu deyiblər. Və bir dənə də sevdiyim, həmişə dediyim bir söz var. Sonra şiirimi deyəcəm. Bir kimsəyə əyilməz o turanlılarız. Canımızla, kanımızla düşməni yıqarız. Mərkəz xaki atsar da bizi, kürrəyə ərzi patladar çıxarız. Türkü bastırmaq olmaz, türkü dəfn eləmək olmaz. Bastıra bilməzsən, gün işıqıdır. Nə qədər bastırsan, türkü yenə toprağın üstündə qalacaq. Budur. Tənzilə xanım o qədər gözəl danışdı ki, vallahi ondan sonra danışma bir çətin oldu. Çünki o müəyyən məsələlərə çox ciddi və gözəl dedi. Və bir dənə də şeirimi deyim və İbad, o qədər yazmışam səndən başa, o qədər məndən də qəşək danışdılar. O xanım da elə gözəl oxudu ki, ta biraz imkan vermədi. Uşaq vaxt şeir yazırdı, qız zat sevəndə yazırdı, nədəfə sonra qocalandan sonra yazmadı. La ilahi illallah, Allahdan başqa Allah ola bilməz yer üzündə. Kimi özündə tapar, kimi yoxluqda arar, kimi Allahsız yaşar. Allahlı Allahsızlar, Allahsız bir Allahı dabanından soydular, adın kafir qoydular.
Davanından soyulan o gözlü Allah'ımın, o tökülen kanından, bu elin, bu obanın daşından, torpağından neslim göğerdi. Allah odu neslimin gözündeydi. Allah nuru neslimin üzündeydi. Neslimin üzüne üzüm deydi. Allah'ın üzüne üzüm deysin. Neslimin namusu uca, qeyrəti uca, göğüs tək el çatmaz. Göğüsü Tanrı, Tanrı Allah, Allah'a da el çatmaz. Südü halal olanları Allah heç vaxt al çatmaz. Diz çök neslin önündə. Neslin anan, anan vətən, vətən torpaq, torpaq Tanrı, Tanrı Allah. Diz çök neslin önündə. Göyə uzalmaq üçün, Allaha çatmaq üçün diz çökün şəhidlərimizin və qəhrəmanlarımızın önündə. Sağ olun, öpürəm. Eşq olsun Aqil müəllimə, hər zaman özünün səmimi çıxışları ilə fərqlənib.